Bizim qanunlara böyük hörmətim var. Hakimlərin də içində hər yerdə olduğu kimi yaxşısı var və belə ədalətsiz, qanunsuz, absurd qərarlar qəbul edən də var. Özəllən ki, mənə yuxarıdan Adil Əliyevin adamlar təsir göstərir, mən belə yazmalıyım. Bax, sizin hamınızdan xahiş edirəm. Bir yerdə gedək, maşın təşkil edeyim, gedək. Heç bunu böyük tutadır. Gedək görək, korrupsiya qarşı mübarizə baş idarəsi harada yerləşir. Buna mübahisə doğurmur ki, sübut ehtiyacı var. Şirak Şahlı Sarayı harada yerləşir. Əlimşah müəllim, Xəzəngül xanımın pozulmuş hüquqları ilə bağlı hansısa bir xarici hüquq müdafiə təşkilatlarına müraciət olunur məsələ ilə bağlı? Biz ölkə qanunvericiliyinə, ölkənin prezidentinə, onun apardığı siyasətə sadiq olan adamlarıq. Xəzəngül xanım və onun nəsli, ailəsi, bütün Qarabağlılar kimi, mən də onun nümayəndəsi kimi. Biz ölkəmizdə hesab edirik ki, bunu Azərbaycan dövləti, demokratik dövlətdir, hüquqi müstəvidə biz istədiyimizə nail olacaq. Biz demirik, mənə ondan iki dəfə çox, ondan böyük Adil Əliyev nəsə versin. Biz torpağımızı istəyirik. Axı sizin bu hüquq müstəvisinin hüquqlarınız pozuldu mu? Hüquqlarımız pozulub, var Konstitusiya Məhkəməsi var. Yəni, Ali İnstansiya Respublikada Konstitusiya Məhkəməsi var. Aydındır ki, biz ona çalışacağıq, Konstitusiya Məhkəməsinə də çıxacağıq. Dövlət başçısının və bu mətbuat konfransı biz ona görə keçiririk ki, dövlət başçısının bunu diqqətinə çatdıraq. Adil Əliyev, hətta mən sizi üzr istəyirəm, bundan da yaxşı salonda, yaxşı yerdə də biz çox çalışdıq. Beynəlxalq Mətbuat Mərkəzində də, Kitab Evində də, başqalarında da hamısına tapşırıb. Xəzəngül xanımın da familiyasını bilir, nümayəndəsi də mən bir nəfərəm də, 10 nəfər deyiləm ki. Deyir, qardaş, qadan, bizi Adil müəllimin cadına salma, biz bunu eləyə bilmərik. Bilmək eləmə, mən bir yerdə olmayacaq, gedib bir dənə küçdə çadır qurub onun altına media nümayəndələri yığıb keçirəcəm. Mən bir İnsan bu qədər də ədalı hikayəli olmaz. Mən deyirəm ki, o onun könlündən o məddahı deyən kimi fironluq keçir. Bu da yaxşı əlamət deyil. Bu onun aqibətinin sonu olar. Fironundan Allahın zəhləsi gedib, bəndənin xoşu gələ bilməz. Bir, ikinci də onun məddahı bütün tamaşaçıları, cəmaatı təhqir eləyir. Mən heç Adil Əliyevi tanımaq istəmirəm. Deməli, özümü tanımıram, Allah tanımıram. Təbii ki. Məli, mən bir dənə sualım olacaq. Deməli, siz qeyd elədiniz ki, deputat Adil Əliyev həmin torpağa, yəni qaynanası, sənədləri saxta alıb, saxta yolu. Bu sənədlər saxtadır. Bəli. Yəni bunun saxtalığını bugün media orqanına sübut eləyə bilərsiniz? Məsələn, götürək elə, yəqin ki, ora sənəd alarkən Dövlət Əmlak Komitəsindən çıxarış da alınıb, yetərincə yəni sənədləri var da. Əgər mən... Onları, yəni saxtalığını biz görə bilərikmi? Necə görə bilərik? Yəni bu... Xanım, 2015-ci ilə qədər, 2014-cü ilin belə deyək də, hələ 2015-in fevral ayının 24-ünə qədər bir sıralı inzibati iqtisad məhkəməsi o qətnamə qərar qəbul eləyənə qədər həmin torpaq sahəsi faktiki olaraq Xəzəngül Məmmədovun mülkiyyətində olub. 2015-in fevral ayına kimi, fevralın 24-ünə kimi. Düzdür? Hı. Yəni belədir, mən deyirəm, yəni yadınızda. Burada var sənəd. Deputat Adil Əliyev, Xəzəngül Məmmədov məqsəd həmin torpaq sahəsində qanunsuz tikilini aparıb 2013-ün aprel-may aylarında və onu yekunlaşdırıb 2015-in axırında 2016-da da orada Çıraq Şahlı Sarayı fəaliyyət göstərir. Dövlət torpağında xüsusi mülkiyyət olmaz. Mən axı dedim Amur Şahlı Sarayı ilə bu kiçik yerdir, bunun 1000 kvadratı bələdiyyə torpağı oldu, 1000 kvadratı da dövlət torpağıdır, lap dövlət torpağıdır. Lap yaxşı, elə özü də öz saxtalığı elə oradan görür ki, dövlət torpağında xüsusi mülkiyyət ola bilməz. Dövlət torpağının içində nəsə bir obyekt filan özəlləşməyə çıxarılan dövlət əmlak məsələləri tərəfindən bu çıxarılarsa təyinatı dəyişir. Onda təyinatı dəyişir, bəli filan o başqa şeydir. Bu özəldir. O torpaqda, bələdiyyə torpağıdır. O Xəzəngül xanım problemləri də, mülkiyyət problemləri, onun torpağının əlindən alınması adil həllini tapmadı bu problem. Konstitusiya Məhkəməsinə verəcəyik. Konstitusiya Məhkəməsindən sonra Azərbaycan Respublikasında tərəfdar çıxdığı insan hüquqlarının və əsas azadlıqların müdafiəsi haqqında Avropa Konvensiyası və konvensiya üzvü olan dövlətlərin İnsan Hüquqları Məhkəməsi var Strasburqda. Aydındır ki, biz ora müraciət edəcəyik. Bir də hər birimizdən özümüz özümüzə soruşaq. Özünə deyir, nəyi rəva bilmirsənsə, başqasına da bilmə. Hansı birimizin 500 min dollar pulumuzu əlimizdən alırlar, evimizdə sakit oturaraq? Mümkündür bu. Kim ona dözər? Bugün Xəzəngül xanım, mən
böyük məmnuniyyətlə gətirərdim onu. Evələ bir yaşlı əsil belə Azərbaycanlı qadın kimi belə yerə gəlməyi malı mülkü əlindən alınır. Axırı son qəpiyinə qədər yığdığı əlindən alınır, bu adam belə yerə gəlməyi utanır. İkinci, 5 il yarımda onun çəkdiyinə səhətində həddən çox problemlər yaranır. Az qala yataq xəstəsinə qədər o adam düşübdür. Bilirsən, insan nəsə eləyir ki, indi biz mentalitetimiz var, ondan çıxa bilmirik. Ahıl yaşına kiməsə möhtac olmasın. İstər maddi tərəfdən, istər... Bu da ahıl yaşına hamısını hazırladığın Adil Əliyevəlindən alıb aparıb, özü qızıl-qırmızıya deyir ki, mənə adiyyatı yoxdur, indi qətibə aydır. Qətibə sənin qaynənən olmasaydınız, qətibə ora bir mismar torpağa vura bilməzdi, elə oradan keçib vurayıb gedəydi. Mümkün olan şey deyildi bu. Əlim Şəhmərin, bir də qeyd elədiniz ki, 2500 manat maaşdan Adil Əliyev yəni, Bakının müxtəlif yerlərində əmlaklara sahibdir. Yəni, bunu bununla mümkün deyil də, bu qədər maaşdan, bu qədər əmlaklara... Mən də sual verirəm də, qoy özü cavab versin, görək o 2500 manat nədir o? Qurbanlar sadaladınız ki, hansısa ki, bu yerlərdə onun əmlakları var, bəli. Əgər milyonlarla ölçülən. Bəli. Bir neçəsini konkret olaraq deyə bilərsiniz bizə? Onu, indi bax, dediniz, özünüz də yaxşı bilirsiniz ki, mən o suala nə cavab verəcəm? Axı, mən çıxışımın əvvəlində dedim ki, heç bir məmurun və deputatın öz adına heç bir sənədi yoxdur. Amma Bakının bir dənə get qəzet kiosku ya bir balaca su butkasından soruşsan deyir ki, o satıcı başqadır, onun yasda filan kəsdi. Get Bakıda onun kifayət qədər obyektləri, mən bu Bakıda, məndə yaşayıram, Adildə yaşayırıq. Bakıda 2 milyondan da çox əhal var. Hamı qəşək bilir onun hansı obyektlər harada var. Yenə deyirəm, bizim Adil Əliyevin ya Məmməd Əliyevin kiminsə əmlakında, mülkündə gözümüz yoxdur. Biz öz mülkümüzü, Xəzəngül xanım öz mülkün tələbi, öz torpağını tələb edir. Adil Əliyev onu zəhmət çəksin, boşalsın, təhvil versin. Bununla bağlı gələcəkdə, yəni mətbuat konfransı bitdikdən sonra, yəni hər bir adiyyatı qurumlara, yəni məlum məsələdir ki, siz cənab prezidentə, ölkə başçısına, birinci xanımla müraciət elədiniz. Bəli. Bundan başqa kimlərinsə qəbulunda olub, yəni bu dərdinizi danışmaq fikriniz var? Mən elə eyni ilə burada dediyim çıxışları, çıxışda göstərdiyim nüansların hamısını Xəzəngül xanımın adından ölkə prezidentinə müraciət hazırlamışam. Aydındır ki, onu göndərəcəyik. Sonra hansı orqanlara göndərəcəksiniz? Zəhmət olsun. Cənab prezidentə, ülkənin birinci xanımına, Milli Məclisin sədri Oktay Əliyev cənablarına, hələlikdə bunlara. Oldu, çox sağ olun. Sağ olun. Sağ olun. Başqa kimisə sualı varsa, biz cavablandırmağa hazırıq.